Bismillahirrahmanirrahim. Ve bihi nestaîn innehu hayrun nasirun ve muîn. Salam hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Söhbətimiz İslam şəriətinin hökmlərində ribanın barəsində idi. Ötən söhbətimizdə bura yetişdik ki, riba şərt olan müqavilə batildir ya yox? Yəni, alqı-satqıda olan riba və ya borc müqaviləsində olan riba bu müqavilələrin özünü batil edir ya yox? Batil və səhihi məna etdik. Məlum oldu ki, səhih ibadi bölmələrdə, namaz, oruc, xums və digər ibadi bölmələrində səhihin mənası, yəni bu əməllərin ədaya və qəzaya ehtiyacının olmaması. Batilin mənası isə bu əməllərin əda və qəzaya ehtiyacının olması deməkdir. Amma müamilat bölümündə, yəni İslam müqavilələri və əqdləri bölümündə bunun digər mənası var. Əlbəttə, oxşarlıqları vardır və lakin əsas fərqləri də mövcuddur. O, bundan ibarətdir ki, əgər hər hansı bir müqavilə səhihdirsə, yəni bunun nəticəsi müəyyən olunur. Yəni nəticəsi mövcud olur. Xalqlar hər bir müqavilə üçün müəyyən nəticə müəyyən etmişdir öz arasında. Alver üçün olan nəticə alanın və satanın pulu və malının biri digərinin mülkiyyətinə daxil olmasıdır. Və borc müqaviləsinin nəticəsi, borc verənin pulunun, borc alanın mülkiyyətinə müəyyən müddətdə daxil olması və onun zimməsinin və öhdəsinin müqabil tərəfə məşğul olmasıdır. Yəni, bunun boynuna gəlir, onun miqdarına bir müddətdən sonra qaytarsın və s. Əgər hər hansı bir müqavilə səhihdirsə, bu nəticə mövcud olur. Əgər batildirsə, bu nəticə mövcud olmur və bu nəticə qarşıya çıxmır. Əgər alqı-satqıda olan riba və ya borcda olan riba bu müqavilələri batil edərsə, yəni bunların nəticəsi də meydana çıxmır. Əgər batil etməzsə, yəni bu müqavilələr özü özlüyündə səhih olarsa, nəticələri vardır. Bir miqdar bunun barəsində ətraflı danışaq. Əlbəttə, mümkündür bir miqdar ümumi tamaşaçılarımıza çətin gəlsin və lakin məlum olduğu kimi bir sıra tamaşaçılar meyillidirlər bir miqdar bəzi yerlərdə az da olsa elmi formada bu bəhslər olunsun. Biz də burada tam elmi yox, necə deyərlər, bir dəryadan bir damla qədərində bunun məbnasına və mənşəyinə toxunmaq istəyirəm və maraqlı olanlar eləyə bilərlər bunu izləsinlər və diqqətlə qulaq assınlar. Buyururlar ki, alimlər, borc müqaviləsində olan riba borc müqaviləsini batil etmir. Bunun mənası budur ki, baxmayaraq ki, bu ribanı
şərt etmək haramdır. Və sabahçı gündə bunu borc verənə qaytarmaq haramdır. Və bu riba, yəni faizla alınan əlavə, mal və ya pul, borc verən şəxsin mülkiyyətinə daxil olmur və başqasının malını işlətmiş olur. Amma borc alan şəxs əsl şərti qəbul etdiyi üçün günah iş görməyinə baxmayaraq, aldığı borc tam şəkildə onun mülkiyyətinə daxil olur və bundan hər cür istifadə edə bilər. Xatırlayaq ki, əgər riba şərti bu müqaviləni batil etsəydi, borc alan şəxs bu borcda təsərrüf etməyə haqqı yox idi, yəni bunu işlətməyə haqqı yox idi. Hər halda, əgər bu pulla gedib qazanc əldə etsəydi, borc verən şəxsin mülkiyyətinə daxil olmuş olurdu. Çünki əsl pul borc verən şəxsin puludur. Amma müstəhidlər buyururlar, bu borc səhihdir, batil deyil. Yəni, baxmayaraq ki, riba şərti olunub, və lakin borc alan şəxsin mülkiyyətinə daxil olur. Amma eyni zamanda əsl əməl, yəni riba şərti etmək və sonradan ribanı qaytarmaq və o ribanı almaq və onu istifadə etmək haramdır. Bunun biz mənşəyinə bir miqdar toxunsaq, belə deyə bilərik ki, əlbəttə belə deyirlər. Alimlər arasında bir bəhs var, elmi bəhs. Əgər müəyyən bir müqavilə əsasında, müəyyən bir müqavilə daxilində haram və batil olan bir şərt qeyd oluna. Söhbət buradadır ki, bu haram, batil və fasid şərt bu səhih və şərii müqaviləni batil edirmi? Misal üçün, icarə səhih və şəriət bunu qəbul etmiş qanuni və şəri müqavilələrdən biridir. Hər hansı bir şəxs digərinin evini, onun maşınını və ya digər malını icarə edə bilər. Əgər hər hansı bir şəxs digərinə öz mağazasını icarə verə və lakin bu müqavilənin əsasında şərt edə ki, burada təkcə gərəksən spirtli içkilər satasan və ya digər əməllər burada yerinə yetirilsin ki, Allah tərəfindən haramdır. Yəni, haram əməllər burada yetirilsin yerinə. Əsl icarə şəridir və lakin icarəni verir haram bir şərtlə. Öz malını icarəyə verir haram bir şərtlə. Söhbət buradadır ki, bu haram şərt, bu düzgün və qanuni icarəni batil edirmi, ya yox? Bir qrup alimlər buyururlar ki, fasid şərt əqdi də fasid edir. Və ya belə deyək, batil şərt əqdi batil edir. Haram şərt əqdi və müqaviləni məhv edir, aradan aparır. Əgər bu nəzər əsasında müstəhid fətva verərsə, yəni bu nəzərə, bu fikirdə olan, bu nəzərdə olan müstəhidin fətvasına əsasən, bu borc özü də gərək batil olsun. Və lakin, müasir müstəhidlərin məşhur nəzərinə görə, və ya belə deyək, məşhur müasir müstəhidlərin nəzəri əsasında fasid və batil şərt əqdi batil etmir. Haram şərt müqaviləni aradan aparmır. Bəs elə bu məbna və mənşə əsasında fətva verirlər ki, riba özü haramdır. Quranda, rivayətlərdə ribadan nəhy edilib.
riba qadağan olunub. Və lakin bu səhih müqavilə daxilində olduğu üçün müqavilənin özünə zərər gətirmir və müqavilə səhihdir. Elə buna görə də buyururlar ki, borcun heç bir eybi yoxdur və borc öz yerindədir və batil deyil. Amma alqı-satqıda, alverdə olan ribanın barəsində buyururlar ki, bu batildir. Yəni, bütövlükdə bu alver batildir. Alver batil olarsa, satıcının malı alıcının mülkünə və alıcının malı da satıcının mülkünə daxil olmur. Bu nəticədə bu şəxslər biri-birinin mallarında şəri yolla olmayan vasitə ilə təsərrüf və istifadə edirlər. Və bu da şəriət baxımından haramdır və bu şəxsin əlində, yəni alıcının əlində satıcının malı mənfəət gətirərsə, bu şəxs satıcınındır. Bu mal və mənfəət satıcınındır və həmsinin əksinə. Amma bunun biz mənşəyinə toxunsaq, buyururlar ki, biz tərifdə dedik, müamilə ribası, alqı-satqı ribası iki həmcins malın biri-biri ilə dəyişdirilməsindədir. Bir vaxt bu həmcins mallar, təsəvvür edək, 1 kilo buğda, 1 kilo 200 qram buğda ilə və ya arpa ilə, əlbəttə arpa buğda buyururlar, həmcinsdir, dəyişdirilərsə, burada 200 qram riba var. Və lakin, bu 200 qram riba olduğuna baxmayaraq, biz bunu, əvəzləri biri-birinin bərabərində qoysaq, bunların hər birinin müəyyən bir hissəsi digərinin müəyyən hissəsinin müqabilində dəyişilir. Bəs bu 200 qram riba artıq burada biz bunu təqsim edəndə, böləndə bütövlüklə hesablayanda bütöv hissəyə yayılır və haram şəkildə olaraq digər malın müqabilində olur və bunun üçün də o malın batil, alverin batil olmasına səbəb olur. Amma qeyd olundu ki, bundan əlavə formada da biz bunu təsəvvür edə bilərik və mövcuddur alqı-satqıda riba. O, bundan ibarətdir ki, 1 kilogram buğdanı 1 kilogram buğdaya və ya arpaya dəyişir və lakin digər bir şərt də edir. Buna ribayı şərti deyirlər və ya ribayı iştiratı deyirlər. Yəni, həmcins mallar çəki baxımından bərabərdir, heç bir burada artıq və əlavə yoxdur və lakin əlavə bir şərt var. Baxın, burada artıq borc ribasında bəhs elədiyimiz söhbət qabağa gəlir. O, bundan ibarətdir ki, fasid şərt müqaviləni batil edir, yoxsa yox. Batil şərt müqaviləni aradan aparır, yoxsa yox. Əgər burada, yəni diqqət edək, hər iki tərəf miqdar və çəki baxımından bərabərdir və lakin əlavə şərt olunub burada. Hər hansı bir şərt, hər hansı digər bir mənfəət olunub. Bu şərt ribadır və batil, buna heç bir şübhə yoxdur. Amma əgər o müstəhidlər ki, fasid şərtin müqaviləni də fasid etməyinə, batil şərtin müqaviləni də batil etməyinə qaildirlər və bu nəzərdədirlər, bu fikirdədirlər, onda bu müqavilə, bu alqı-satqı və alver batildir. Amma əgər desək ki, bu şərtlər, belə şərtlər, haram və batil şərt səhih müqaviləyə təsir qoymur və onu aradan aparmır, bunun nəticəsində gərək bu müqavilə səhih olsun. Və lakin, müasir müstəhidlərin arasında hətta bu ikinci
nəzərə də bu ikinci nəzər fikrində də olanlar yenə burada bu müqavilənin batıl olmasına fətva verirlər. Bunun müəyyən dəllə istinad edirlər bunun barəsində, Quran ayəsinə istinad edirlər və buyururlar, baxmayaraq ki, bizim nəzərimizə və bizim fikrimizə və bizim fətvamız əsasında batil şərt müqavilənin özünü batil etmir. Və lakin alqı-satqı ribasında bizim məxsus dəlilimiz var, bu batildir. Bəs istər birinci nəzərə olan alimlərin fikri barəsində danışaq və istər ikinci nəzərin fikrində olan və ikinci nəzərə qail olan alimlərin barəsində danışaq, hər ikisinin, hər iki qrupun nəzərinə müamilə və alqı-satqı ribasının özü bütövlükdə bu müqavilə batildir və hər iki tərəfin malları biri-birinin mülkiyyətinə daxil olmur. İnşallah söhbətimizin davamını gələn verilişimizdə sizin huzurunuza təqdim edəcəyik. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuh. Allahumma salli ala Muhammedin wa ali Muhammed. Allahumma salli